Neçə illərdir psixotrof və güclü ağrıkəsici preparatların qanunsuz və reseptsiz satışı qadağan olunsa da, bu cür apteklər Bakıda göbələk kimi çoxalır. Bakı şəhərinin bir çox ərazilərində bu tip apteklər bağlansa da, bu mərəzi yayan apteklər digər tərəflərdə işini davam etdirir. Bugün redaksiyamıza daxil olan məlumatda bildirildi ki, Sabunçu rayon Maştağa qəsəbəsi Nizami 85 ünvanında bu tip aptek fəaliyyət göstərir. Çəkiliş qrupumuz həmin apteka yollandı. Əməkdaşımız apteka yollandı və tramadol tərkibli anadol preparatını rahat, reseptsiz, real qiymətindən qat-qat artıq 5 azeynə aldı. Dərhal apteka daxil olduq. Bu preparatın reseptsiz satışı qadağan olduğu halda hansı məqsədlə satıldığını soruşduqda aptekdə bir nəfər də olsun qarşımıza çıxıb açıqlama verən olmadı. Dərman satışı qadağandır. Reseptsiz vətəndaş aldı, çıxdı. Hansı əsasla verdiniz? Zəhmət olmasa sənədləri göstərərdiniz də. Bilirsiniz ki, Daxili İşlər Nazirliyi və Səhiyyə Nazirliyi reseptsiz bu dərmanı satışı qadağandır. Hansı əsasla bu dərman satılır? Zəhmət olmasa bir dənə açıqlama verərdiniz də bizə. Deməli, əməkdaş girdi reseptsiz. Apteka yaxınlaşdı. Aptek Məştağa qəsəbəsində yerləşir. Qəsəbədə Vahid Aptek kimi tanınır. Zeytun Farmundur işarəsi də var. Ərazi Məştağadır. Burada da gördüyünüz kimi reseptsiz tramadol tərkibli preparat satılır. Heç bir resept tələb olunmur. Anadol adında psixotrop ağrıkəsici, güclü ağrıkəsici dərmandır. Yerindəcə 102 xidmətinə zəng vurub aptek haqqında məlumat verdik. Bəli, bütün görüntülər var. Cəmaatı yola salın da ən azından. Onu da qeyd edim ki, sonradan aptekin kənarında qara rəngli cipdə qəribə adamlar bizi müşahidə edirdi. Onlardan biri gah operatoru kənara çəkib danışmaq istədiyini, gah bizə buraları niyə çəkirsiniz deyərək işimizə müdaxilə etmək istəyirdi. Bu mənzərəni gördükdə elə düşündüm ki, Bakıda deyil, mafiya şəhərindəyik. Bu cür millətin gələcəyini məhv edən apteklər və işbazlara qarşı hamılıqla mübarizə aparmalıyıq. Onlar cibləri dolsun deyə millətin gələcəyini məhv edirlər. Ümid edirik ki, polis bu məsələni araşdırıb hüquqi qiymətini tez bir zamanda verəcək.